Dəmir hasardan aşan zaman ağır xəsarət alan az yaşlı uşaq uğurla əməliyyat edilib. 14 yaşlı yeniyetmə döş qəfəsində, qarnında kəskin ağrı, boğulma, tənginəfəslə şikayətləri ilə təcili yardım vasitəsilə klinik tibbi mərkəzə gətirilib. Yaxınlarının verdiyi məlumata görə yeniyetmə hasardan aşarkən dəmir barmaqlıqlar qarın nahiyəsinə batıb. Aparılan müayinələr nəticəsində xəstədə qarında daxilə nüfuz etmiş açıq yarası və döş qəfəsində sol tərəfli pnevmohemotoraks aşkarlanıb. Xəstə təcili olaraq əməliyyata alınıb və mədənin deşildiyi məlum olub. Həkim uşaq cərrahıə Binnət Sofiyevin iştiraki ilə keçirilən əməliyyat zamanı sol plevra boşluğu torakosintez olunub, drenaj qoyulub. Qarın boşluğunda isə laparotomiya əməliyyatı icra edilib. Hazırda xəstənin vəziyyəti stabildir və müalicəsi davam edir.